Qəbələ qızıl balıq yetişdirmə zavodunda aparılan sınaq təcrübələr artıq tələbələrin də diqqətini çəkib. Bakı Dövlət Universitetinin Biologiya Fakültəsinin tələbələri və bir neçə magistr Qəbələ qızıl balıq yetişdirmə zavodunda olub. Səfərin məqsədi suda yaşayan canlıların yaşam prosesi, balıqların süni yolla artırılması və təbiətə yenidən qazandırılması haqqında biliklər əldə etmək olub. Tələbələr zavodda olan şöbələrlə tanış olublar, onlara kürə alma, yaşlarına uyğun olaraq ayrı-ayrı hovuzlarda saxlanılan balıqlar haqqında məlumatlar verilib. Zavodda iki dəfə şirin su hövzəsində nərə, ağ, amur kimi balıqların yetişdirilməsi isə tələbələrin daha çox marağına səbəb olub. Biologiya fakültəsində təhsil alan tələbələr üçün bu cür əyani dərslərin əhəmiyyəti qeyd edilib. Gəlmişik bura balıqların necə artırılmasına, yetişdirilməsinə baxırıq. Biz mühacirət dərslərində hovuzlar, qəfəslər haqqında məlumat almışdıq balıqlar haqqında. Amma canlı şahid olmamışdıq. Xəzər qızıl balığı, sonra qızıl xallı qızıl balıq və ya yeni yatırılmış Yapon qızıl balığı da var idi. Balıqların yetişməsi haqqında ətraflı məlumatları öyrəndik və burada isə onları əyani şəkildə görürük. Bizim bu zavoda səfərimiz təcrübə xarakter daşıyır. Məqsədimiz odur ki, uşaqlara il ərzində öyrədilmiş nəzəri bilikləri təcrübi biliklərlə, yəni möhkəmləndirək